Deyin gəlsin, kompüterin texniki təminatından səhvlərimizi deyək. 14 var. 14 var. Yok. Kompüter şəbəkəyə qoşulması zamanı ilk əməliyyat hansı olur? Yadınızda saxlayın. Prosesorda axırıncı ssenarilərdən qalmış informasiya silinər. Cavab D variantı. İndi şəbəkəyə deyərkən uşaqlar çox vaxt bunu internet mənasında başa düşürlər. Şəbəkə o deyil. Şəbəkə yəni elektrik naqilinə taxılar ki. Bu qayda olaraq bunu əzbərin. Prosesorda axırıncı ssenarilərdən qalmış informasiyalar silinər. Sonra İyirmi 22 nədirsə, 22-ni Mehriban da verib. Baxaq görək nədir ki bu 22. üçün. 22. Uyğunluğu müəyyən edin. Registrin mərtəbəliyi, verilənlər şininin mərtəbəliyi, ünvan şininin mərtəbəliyi. Prosesorun fərqləndirə biləcəyi müxtəlif ünvanların sayını müəyyən edir. Müxtəlif ünvanların sayı Başına. ünvan şininə aiddir. Bu deməli 3-ə oldu A variantı. Prosesorun bir əməliyyatda emal edə biləcəyi içlik ədədlərin mərtəbəliyinin maksimum sayı ilə müəyyən edilir. Bu registr varsa, demək mərtəbəli söhbət olacaq. Bu olacaq 1-ə, bu nədir B variantıdır. Daha sonra gəldi, bir əməliyyatda operativ yaddaşa yazıla yaxud oradan oxuna bilən verilənlərin həcmini müəyyən edir. Bu olacaq verilənlərin şininin mərtəbəli. 2-yə də C. 1B, 2C, 3A. 1B, 2C, 3A. Hanı var ya? D var ya. E variantı. Babun da qayda olaraq əzbəri. Deməli, registrin mərtəbəliyini gördünüzsə, prosesorun bir əməliyyatda emal edə biləcəyi içlik ədədlərin, bitlərin, demişdik mərtəbəliyi varsa, registrin mərtəbəliyi varsa bitlərlə, mərtəbənin maksimum sayı müəyyən olunur. Sonra verilənlər şinin mərtəbəli ilə adı üstündədir. Olacaq bir əməliyyatda operativ yaddaşda yazılan yaxud orada oxuna bilən verilənlərin həcmini müəyyən edir. Sonra ünvan şininin mərtəbəli isə prosesin fərqləndirə biləcəyi müxtəlif ünvanlar. Heç olmazsa ünvan sözündən bu ünvanı götürsəydiniz. Sonra verilənlər sözündən də bu verilənlər sözünü götürüb belə uyğunlaşdırıb yazmaq olar. Sonra 23-ü də istəyiblər. 23-ü. Nə üçün kompüter işə saldıqdan sonra eyni bir proqramı ikinci dəfə işə saldıqda birinci dəfə işə salınan dəfələrcə sürətli? Çünki həm o keş yaddaşda olur ona görə. Birinci dəfə işə salınıqda Kumos'un üstündən xəttiyyə registrin, ROM'un, keş yaddaş ilə bir dənə A variantında var. Birinci dəfə işə salındıqda emal edilən informasiyalar keş yaddaşda saxlandığı üçün. Çünki RAM informasiyanı emal eləyir, keş yaddaşda gözlədir. İnformasiyanı emal eləyir, keş yaddaşda gözlədir. Yaxşı. Sonra aşağı.62'ye sual işareti koymuşum. Ona da bakabiliriz. 62'ye sual işareti koymuşsan sonra 39'a bakak çıksa çünkü 39'da istiyorlar. Bir defa mı gidiyor? Aşağıdaki gösterilen cütlüklerin hansıları kompüterin esas karakteristikalarına ait değil. Ait değil. Prosesörün mertebeliği ve yaddaş tutumu aittir. Kompüterin işleme sürati, kompüterin iş etibarlığı aittir. Xarici qurulan qoşulma imkanı, proqram təminatı, buna bakarız sonra. Prosesorun sürəti kompüterin məhsuldarlığı aiddir. Yaddaşın həcmi prosesorun məhsuldarlığı aiddir. Bu cavab C variantıdır. Olacaq inşallah ki Mehriban baxanda görər cavab C variantı. 60-cı sual. Müasir kompüterin iş prinsipi ilk dəfə kim tərəfindən verilib? Neyman dairəsi tərəfindən. Çünkü Bəli, John von Neumann arxitekturasına əsasən kompüterlərin hansı mən birini 62 A yazmışdım, ama C çıxdı. Həmişə mən A götürürdüm, düz çıxırdım. Bilmədim bu nədir.
Baxarıq görək nədir burada. 62 BIOS nədir? Proqramları idarə edən qurğudur. BIOS proqramları idarə olunan qurğudur. Proqramları idarə olunan diyaloq giriş çıxışın baz sistemidir. Cavab C variantı. Əməliyyat sisteminin əmrlərdir. Yada proqramları idarə olunan BIOS-un proqramları idarə edən var. BIOS heç bir proqramları idarə eləmir. Cavab C variantı. Giriş çıxışın baz sistemidir. Konkret qayda olaraq da var. Sizə 60.500 səhifəlik tam bir PDF. Və orada da var bunlar. Dərsliklərə yaxşı-yaxşı baxın, ağalar. Sonra Yüz altı var. 106 var. Optik disklerin informasyon okunması neyin köməyi ilə aparılır? O bu şey şuaların maqnit başlıq, çap edici disklər, o deyə lazer şuası. Lazer şuasının köməyi ilə aparılır. Aşağıda ekran paylaşımı var sizdə. Ben. Yaxşı, sonra 114-ü yazdılar. Şəxsiyyət ki 114-ə baxaq. 114-ə qədər səhv olan var? Hayır, Yoxsa 114-ə baxaq onda. Cari disk nədir? Sərt diskdir. Sidromdur. Əməliyyat sistemi saxlandığınız istifadəçinin zamanının hal-hazırda anında istifadə etdiyi diskdir. Cari disk hal-hazırda istifadə edə bilmir. Ay mehriban, sən deyilə suallar vermişsən ki, canını alacağım. Sonra 223-ü veriblər. Nədir ki bu? Əməli yaddaş qurğusu hansıdır? Əməliyyat yaddaş qurğusu ROM. Əməli yaddaş qurğusu ROM. Burada nədir ki problem bilmirəm. Cavab 123-də nə çıxıb uşaqlar? E var. Ha, eydirsə onda yəqin o səhv yoxlayıblar. Sonra aşağıda deyin gəlsin. Biraz sürətli olaq. 127 mi? 127-227. 127. 127. Sistem diski nə üçündür? Əməliyyat sisteminin ilkin yüklənməsini təmin etmək, informasiyanın kompüterə yazılması, məlumatı çıxışa vermək, informasiyanın oxunması üçün, informasiyanın yazılması üçün. Əməliyyat sisteminin ilkin yüklənməsini təmin etmək üçün də 127. A variantı. Sistem diski əməliyyat sisteminin ilkin yüklənməsini təmin etmək üçün. A variantı. Sonra Bir 162. suallar karşınıza çıkanda uşaqlar biraz məntiq de işlədim. Bakın sistem sözü bir dənə burada var. Başka heç birinde yok. Deməli o deyil var ya. Həm də sistem diski əməliyyat sistemindən əlaqəli olan bir şeylərdir. Bak belə məntiqlə də tapa bilərsiniz. Düzdür, adam imtihanda qıraqdan danışana asandır. Biz məsələn kənardan danışırıq asan gəlir. İndi sizin yaşınızda biz de o həyəcanı keçmişdik. İndi təbii ki mənim yaşımdan sizin yaşınız bir deyil ki, biz kifayət qədər imtahan görmüşük, siz hələ indi. Onun üçün də normal baxıramsa elədiyiniz səhvləri, amma yenə də məntiqi də biraz işlətsəz daha yaxşı olur. Sonra uşaqlar. Biraz sürətli olaq. 139 mu? 162. 139-a baxıb gedərik. Yaxşı. 139. Xüsusi düymələr göstərin. Xüsusi düymələri. Caps Lock, Escape, Home, F3, Control. İdarə edici bu F-lər olmayacaq. F-lər funksional düymədir. Deməli, içi olanların hamısını ələ. İçi olanların hamısını ələdim. Sonra gəldi.
home idare edici düğmədir. 3 ve 3'ler de maşallah ki. Yerde neyim kaldı? Control, caps lock, escape. Home niye olmayacak uşaqlar? Home idare edici düğmədir. Xüsusi düğmə deyil ona göre. 1, 4, 5. 1, 4, 5. İdare edici düğmələrə aiddir. Home, end, nədir? Page down, Page aşağı, page up, bir de yuxarı ox, aşağı ox, sağa ox, yuxarı ox. sağ Bu 8 ben dənə page down, page up, yuxarı ox, sağa ox, aşağı ox, sola ox, home end, 8 dənə. Bu idare edici düğmələr. Daha sonra 140 dediniz. 140'a baka. Bunlardan hansı daha sürətli yaddaşdır? Daha sürətli deyir keş. keçilməz. Nə keş? Register olan yerdə keş kimdir? Ardıcıllıq daha sürətli. Register. Sonra gəlir keş. Ondan sonra gəlir RAM. ROM yox ha, RAM. O kim oxundu bu? RAM. Sonra gələcək bu dedi. Yaxşı. Daimi yaddaşın heç bir surətlə əlaqəsi yoxdur. Bunu yadda saxlayın. Daimi yaddaşın. Əgər register yaddaş olmayan yerdə hə keşi götürərsən. Deməli ardıcıllıq çoxdan aza doğru belədir. Register, keş, RAM, yəni əməli yaddaş, tabel dayda, xarici yaddaş qrupu. Sonra 162. Hı-hı. 162. Aşağıdakilerden hansı monitorun parametrelerdir? Monitorun parametrelerini soruşur bizden. Monitorun tezazlık derecesi, monitorda tezazlık düşme var. Tezazlık derecesi var. Monitorun sürətlə ne alakası var ki? İki yoxdur. Bu mikroprosesör deyir ki, bunun sürəti var. Deməli, iki olanları tezəliyəcəm. Maşallah da ikinci dənəsindəymiş. Qiyməti. Monitorun qiymətinin onun parametrlərindən əlaqəsi yoxdur. Müşahidə bıçağı var, bəli. Sonra piksellərin əks olunması vaxtı, bəli, var. Matrisin tipi de Daxil ama piksel daxil olmak tipi yoxdur. Matrisin tipi, bəli, var. Bu da var. Cavab nə oldu? Deməli, 5, 1, 4, 6. E variantı. Y. Sonra 178. 178. Mouse'un hadisələri hansılardır? Mouse'un sol düyməsi bir dəfə klik etmək olur. Bəli, doğru. Mouse'un sol düyməsi iki qat fasiləsiz klik etmək. Buna iki qat çıxıntı deyilir. Bu da var. Mouse'un sağ düyməsini bir dəfə klik etmək, kontekst menyunu açır, bu da var. Sol düymə basılı vəziyyətdə olmaqla mouse'un zəruri istiqamətini sürüşləmək, drag and drop texnologiyası, yerini dəyişdirir, bu da var. Sağ düymə basılı vəziyyətdə olmaqla mouse'un zəruri istiqamətə sürüşləndiyəndə mübadilə buferinə düşmədən yerini dəyişir, bu da var. Bunun hamısı doğru deyil, uşaqlar. Səhv istəyir bizdən. Yox, hansılar, mouse'un hadisəli, elə hamısı. Hamısı var. Sonra 5. sinifin dərsliyində var ya bunların hamısı. Başka ben de yoktum. Heç kimdə yoxdursa uşaqlar 223 atıb ona baxaq. Əgər heç kimdə yoxdursa 223-ə qədər. Keçə bilərəm. Belki. Belki. Keçək görək o nədir ki belə 223. Klaviaturun hansı düyməsi funksional düymədir? F5. Funksional sözü F1-dən F12-yə qədər hamısı funksionaldır. Dedi idarə edici düymələr hansılar idi? 8 dənə olan home end, Page açtım, sağ sol. page down, iso, page up, sağa, sola, yuxarı, aşağı oxlar. Bu yerdə qalanlar isə xidmətidir hamısı. Sonra 260-ı verib uşaqlar. 260-a qədər də səhv düz yoxdursa gedim ona da baxım. Mouse'a Nə?
Manipülyatif. Neçənci sualdır? Baxın onlara. 231. Manipülyatör mouse nedir? Çıxış qurğusu. Mouse çıxış qurğusu. Ümumiyyətlə mouse şeydir, nədir? Giriş qurğusudur. Giriş qurğusu doğrudur. Baxaq görə informasiyanın ölçmələri üçün qurğudur. Xeyir. Şəkillərin skaneri kimi yox. İnformasiyanın saxlamaq. Cavab bir var. Giriş qurğusu. Manipülyatör mouse'un bir növüdür də. Giriş qurğusudur. Buradan nə olub ki? Problem nədir? Səhv çıxıb cavab. Səsim gəlmir. Bedmen. Getdi 260'a o zaman. Aha. Pentium 4 nöqtə nəsə böyle bir şey verib. Altından xətt çəkilmiş hissə nəyi bildirir? Altından xətt çəkilmiş hissə RAM'la əlaqəlidir. Çünki dedi RAM'ı. Video kartının tutumu yox. Video kartına əlavə sərt diskin HDD'nin tutumu deyil. Əməli yaddaşın cihaz Əməliyyat. tutumu. Əgər Intel Pentium'un altına xətt hansı firma olduğunu göstərərdi. Sonra burada gigahertz sözü harda var? Burada yoxdur. Var değil. Sadece C, H yazmak bir Ha, səhv var. ha. Bu da olsaydı nədir? Registrin sürətindən söhbət gedər. Daha sonra burada verib mənə bir dənə 295'i. 295'e qədər səhvimiz yoxdursa ona baxaq. Ne kadar test işlemişti? Ben niye inanmıyorum? Necmen. İnanmıyorum. Sizin bu testi axıra kadar işlemeye bize. Ben işlemişim. Evet. Kompüterin parametrelerini müqayisə edin. Hansı kompüterin parametreleri daha yaxşıdır? Baxaq indi buradan görək ki, hansı kompüterin parametreleri daha yaxşıdır. 100 1000 bu monitorlarıdır. Bunda monitor. Monitorun çok da önemi yoktu. Ondan sonra gigahertzlerine bakalım uşaqlar. 2.5 bundadır. 2.16 bundadır. Demeli bu birinci bundan üstündü. Bu birisinde ne kadardı? 3.80. Aha elə üçüncü daha üstündü hələ ki. Sonra geldi. Elə üçüncü üstün olacak. Bunun RAM'ı 16 GB'dı. Bunun RAM'ı 4 GB'dı. Bunun RAM'ı ne kadardı? Ha, bunun da RAM'ı 16 GB. Elə üçüncü daha üstün. Gigahertz'ine baktınız hemşire. Kompüterin nədir, işleme sürəti nədir? Daha çok işi hansı görürsə o daha necə deyim, məhsuldar kompüterdir də. Ba, baxdım bura. Gördüm bak bunda. Bir de bunda da. Başa düşebildi inşallah. Sonra kompüterin texniki təminatın şifa müsahibdən də vermişdim yoxsa yox? Məncə verməmişdim. Çünki demişdim ki İPC bəs eləyir. Ben Çünki İPC bəs eləyirdi. Deməli uşaqlar ev çalışması qeyd eləyirsiniz.